Azərbaycanın sədrliyi ilə video konfrans formatında enerji xartiyası konfransının 31-ci icrası keçirilir. Energetika naziri Pərviz Şahbazovun sədrliyi ilə 55 dövlətin iştiraki ilə keçirilən tədbirdə enerji məsələləri, hər kəs üçün enerji səmərəliliyi, innovasiyalar və investisiyalar mövzusu müzakirə olundu. Bildiyiniz kimi bizim həm Paris sazişi çərçivəsində götürdüyümüz bir könüllü öhdəliyimiz var ki, 2030-cu illərədək, deməli, karbon tullantılarının karbon qazı tutumantıların emissiyanının 35 faizədək 90-cı illərə müqayisədə 35 faizə qədər azaldılması öhdəliyi var və bərpa ilə bununla əlaqədar olaraq da həmçinin bərpa ilə энерgetika sahəsində bizim ə, hədəflərimiz var. 2030-cu ilə qədər deməli qoyuluş gücündə bərpa ilə enerjinin ə, payının 30 faizə çatdırılması. Dünənən başlayan tədbir 2 gündür davam edir. 1994-cü ildə Avropa Birliyinin imzaladığı enerji xartiyası müqaviləsi Şərq və Qərb arasında enerji əməkdaşlığını təşviq edən sənəddir. Azərbaycan da 20 ildən çoxdur xartiya ilə əməkdaşlıq edir. Qeyd edək ki, Energetika Nazirliyi bundan əvvəldə Türkiyənin Energetika və Təbii Sərvətlər Nazirliyi ilə birlikdə Ankaradan Naxçıvana təbii qazın tədarükünə dair memorandum imzaladı. Memorandumun əsasən bundan sonra Naxçıvan İran və Türkiyədən dəstəy almaqla enerji tələbatını şaxəli şəkildə təmin edəcək.